Dünən Mirşahinlə prezidentin müsahibəsinə baxdım. Müsahibənin uzunluğu 56 dəqiqədir. İki dəfə baxdım, oradan qeydlər götürmüşəm. Düz əlimdə 5 səhifəlik qeydlər var. Müsahibənin hamısına baxmağa vaxtı olmayan adamlardan ötürü çalışacağım ki, həm sualları göstərim, həm də cavabları biraz qısaldılmış şəkildə göstərim. Bir də prezidentin verdiyi kəskin mesajlar var, onları yazacağım. Əvvəlcə deyim ki, Real TV YouTube kanalında paylaşılıbdır video. Kanalda kommentlər bağlanıbdır. Kommentlər bağlanıbdır, böyük ehtimalla yazılası şeyləri təxmin edibdilər. Mən deyim bağlanmasa nə olasıydısa, 1. Mirşahinə söyüş söyəcəkdilər. 2. Yazacaqdılar ki, bəs bu filan yerdə alınan rüşvətdən, filan məmurun öz başlanığından neyi danışmırsınız? Bunları yaza biləsə potensiala sahib gözəl insanlara bir şey demək istəyirəm. Əgər aktiv siyasətdə olan bir dövlət başçısı ilə müsahibə edirsinizsə, ona suallar təqdim edirsiniz, məsələn 100 dənə. O sonra prezident aparatından keçir, mətbuat xidmətindən və ya başqa şöbələrdən keçir, nəticədə əlimizdə yaranan şey 9 dənə, 10 dənə sual qalır. Hansı suallara cavab verilmək diplomatik cəhətdən uyğundursa, o suallar qalır orada. Qalan suallar çıxarılır. Bu, deputatlarla və ya başqa məmurlarla, dediyim, aktiv siyasətdə olan insanlara aiddir. Çünki bu adamların dediyi hər bir söz dövlətin həmin mövzuya aid beynəlxalq mövqeyini də əks elətdirir. Buna görə yaxın qonşularla bağlı Rusiya, İran və ya Suriya problemi ilə Türkiyə ilə bağlı açıq suallar verilmədi, amma verilmiş sualların içərisində onlar müsbət mesajlar verən fikirlərlə ifadə olundu prezident tərəfindən. Müsahibə başlayır. Müsahibə başlayanda mediaya verilən diqqətə görə və müsahibəyə vaxt ayırdığına görə prezidentə təşəkkür edirlər və orada sual verilmədiyi halda prezident cavablandırır. Mənim üçün də və başqa bir neçə şəxslər üçün də çox maraqlı olub həmişə ki, nəyə görə yerli televiziyalar prezident çox müsahibə vermir və ya çıxış eləmir. Prezident bu sual verilmədiyi halda bunu cavablandırır. Deyir ki, soruşurlar ki, çox vaxt prezident niyə xarici mediaya daha çox müsahibə verir? İki səbəbi var deyir. Birinci səbəb odur ki, Azərbaycan həqiqətlərini xaricə təqdim eləmək lazımdır beynəlxalq aləmə. Bu birinci səbəb. İkinci səbəb də odur ki, bizim deyir, keçirdiyimiz iclaslar, Nazirlər Kabinetinin iclasları, bunlar zatən hesabat xarakterli və gələcək planlar haqqında olur. Ona görə lazım məlumatları mediamız bu iclaslarda, buradakı çıxışlarımızdan, hesabat xarakterli çıxışlarımızdan götürə bilər. Sonra ikinci sual verilir. İkinci sual islahatlarla bağlıdır. Azərbaycanda 2019-cu il islahatların yeni və daha geniş miqyasda dalğası ilə başlandı. Biz islahatların əhatə dairəsini və əsas hədəflərini mahiyyət etibarilə inqilabi adlandırırıq. Sizcə yanılmırıq ki? İslahatlarla bağlı məsələdir. Prezident başlayır. Azərbaycanın müstəqillik qazandığı vaxtdan bu yana, 2003-cü ildən bu yana keçən islahatlardan danışmağa. Əvvəlcə, orada əsrin müqaviləsindən danışır, ölkəyə çoxlu miqdarda maliyyə kütləsinin gəlməyinə görə. Sonra danışır, senzuranın ləğv olunmasından, hansı ki, hazırki jurnalistika bunun əsasında inkişaf eləyir. Bunlardan danışır və deyir ki, hal-hazırda elədiyimiz islahatlar, cümlə tam olaraq belədir. İslahatların bugünkü mərhələsi əvvəlki dövrlərdə aparılmış islahatların məntiqi nəticəsidir. Sonra üçüncü sual verilir. Şəhid ailələri, təqaüdçülər, az təminatlı ailələr, yığcam şəkildə desə islahatların mərkəzində sadə azərbaycanlılar dayanır. Və özü də mən burada heç də yalnız şəhidlərə verilən bir dəfəlik müavinatları, minimum əmək haqqının artılmasını, tutaq ki, təqaüdlərin artılmasını yalnız nəzərdə tutmuram. Mənə gəlir ki, söhbət daha dərin, daha böyük mətləbdən gedir. Söhbət vətəndaş-dövlət təmasının yeni formatına keçiddən gedir. Üçüncü sualda dövlət-vətəndaş əlaqələrindən danışılır. Hansı ki, şəhid ailələrinə, veteranlara, köçkünlərə şəhərciklər tikilməsi, o insanlara mənzillərin verilməsindən danışılır. Burada əsas diqqət çəkən cümləsi olur ki, prezidentin deyir ki, vətəndaş bilir ki, ən ağır vəziyyətdə dövlət onun yanında olacaq. Dövlət də bilir ki, vətəndaş hər zaman onun arxasında olacaq. Dördüncü sual, baxırıncı Şamaxı zəlzələsindən sonra prezident Şamaxıya səfər elədi. Orada saray nənə ilə şəkilləri var internetdə. Bir şəkildə qoyacam buralara bir yeri, videoda görərsiniz siz də. Orada danışır. Prezident deyir ki, dediyi söz belədir. Saray nənə Azərbaycan qadının ən yüksək keyfiyyətini özündə təcəssüm etdirir. Deyir, insandır, 90-dan yuxarı yaşı var, evi dağılıb zəlzələdə və bilmir ki, dövlət gəlib bu adamı kömək eləyəcək yoxsa yox. Onluğu ilə dövlətə etibarı var və bunun kimi şəxslər bizim milli mənəvi dəyərlərimizi qoruyub saxlayan digər nəsillərə ötürən şəxslərdir. Və deyir ki, ümid edirəm ki, mən saray nənə ilə təkrar görüşəcəm və yeni tikilmiş evinin açarını ona özüm təqdim edəcəm. Beşinci sual. Biz artıq məzmunca
yeni bir Azərbaycanda yaşadığımızın fərqindəyik. Xeyli köhnə vərdişlər var idi ki, onlardan qurtulmuşuq. Asan xidmətin təsiri ilə başlanan yeni həyat tərzinə, müasir, halal, şəffaf dövlətdə yaşamağa artıq öyrəşmişik. Və islahatların yeni qanadı da bizdən təfəkkür modelimizi tamam dəyişməyi tələb edir. Yəni, köhnə təfəkkür artıq bugünkü Azərbaycana yaramır. Son nəticədə hədəfiniz nədir? Bu sualın cavabında prezident asan xidmətdən daha çox danışır, onun xidmətlərini tərifləri yüksək qiymətləndirdiyini deyir və deyir ki, asan xidmətin yaradılmasının təşəbbüsü mənə aiddir. Amma hər ötən gün oradakı işləyən gənclər xidməti təkmilləşdirirlər. Deyir ki, indiyə kimi 15 dənə asan xidmət mərkəzi açılıb, hamısının açılışında şəxsən iştirak eləmişəm, açılışlar zamanı təqdimatlar olur. Bu təqdimatlarda nə yeniliklər əlavə edibsə gənclər, onlar haqqında məlumatlanırıq və burada çox yenə maraqlı bir söz. Bu sualın cavabında mənim diqqətimi çəkən söz odur ki, mən demişəm ki, hər bir dövlət məmuru vətəndaşın xidmətçisidir. Prezidentdən tutmuş aşağı səviyyəli məmura kimi. Maraqlı cümlədir. Sonra 6-cı sual gəlir. Aprel döyüşlərindən danışılır, Naxçıvanda əldə olunmuş uğurlardan danışılır. Və burada müsahibədə əslində bir ən əvvəldə qeyd olunur, bir də bu sualda qeyd olunan iki dəfə məsələ var. Deyir ki, hazırki dövrdə beynəlxalq hüquq normaları özünü doğrultmur. İnsanlar ona etibar eləmirlər və tabe də olmurlar. Hazırda kim güclüdürsə, o haqlıdır prinsipi, dünyanın yeni reallığıdır. Bu, mənə görə kifayət qədər kəskin məsələdir. Bu, işte, istər qonşularla münasibətlərdə, istəyir Suriya məsələsində və s. Çox kəskin bir sözdür, ya, məncə. 7-ci sual ölkədə turizmin inkişafı ilə bağlı idi. 90-cı illərdə yəqin ki, Azərbaycan hətta turistin gözündən gizlətmək lazımdır ki, gəlib görməsinlər. Amma indi vəziyyət o dərəcədə dəyişib ki, gəlsinlər də, görsünlər də. Belə olanda kosmik kluba üzvlüyümüzün də təbii ki, əsası məntiqli olur. Təbii ki, Formula 1 yarışlarının Bakının küçələrində şütməsi də əsaslı olur. Bir zamanlar siz deyəndə ki, 5 ulduzlu, 7 ulduzlu otellər tikilməlidir Azərbaycanda. Bəlkə də bunlara biraz anlaşılmaz, hətta mümkün olmayan bir şey kimi baxırdılar. Amma bugün görürük ki, belə otellərin sayı azlıq eləyir, artırmaq lazımdır. Belə deyək, qonaqlarımızın ölkəmizə xoş gəlib səfa gətirməsindən ötürü daha nələri eləmək niyyətindədir? Biz əvvəlcə turizm sahəsində infrastruktur qurduq. Daha sonra lazım idi ki, dünya ölkələrini turistlərə tanıdaq ki, belə bir ölkə var, bura gəlsinlər. Ona görə sırf keçirdiyimiz bu idman yarışları sadəcə idman yarışı deyildi, ölkəni tanıtmaq məqsəd daşıyırdı. Hazır ki, turizmin inkişafı, ölkəyə gələn turistlərin sayının böyük ölçüdə artması da bu tədbirləri borcluyuq. Və maraqlı bir söz dedi, dedi ki, turizm ixrac növüdür və burada əvvəlki illərdə kənd təsərrüfatı məhsullarının ixracı ilə turizmdən gələn gəliri müqayisə edir, hansı ki, turizmdən ölkəyə daha çox gəlir gəlib. Növbəti sualın cavabında gənclər haqqında danışır və gənclərin öz tarixi, milli, mədəni, mənəvi dəyərlərinə sahib çıxmasından danışır. Deyir ki, biz əsrlər boyunca başqa ölkələrin əsarətində yaşamışıq, imperiyaların tərkibində yaşamışıq, amma milli kimliyimizi itirməmişik. Gənclər də bugün çalışmalıdırlar ki, bunu yenə qorusunlar və özündən sonraki nəsillərə ötürsünlər. Bu sualda forumdakı çıxışından bir cümlə deyilir və deyir ki, bu cümləni biraz daha açıq izah edə bilərsinizmi? Forumda sizin çıxışınızdan bir sitat gətirmək istəyirəm. Bu, mənə ilə gəlir ki, yeni redaksiyada təqdimatı idi. Bəzən bizim xarici siyasətimizi tarazlaşdırılmış siyasət kimi qələmə verirlər. Ancaq mən hesab edirəm ki, bizim xarici siyasətimiz milli maraqlar üzərində qurulub. Bu bəyanatınızı biraz açıqlamağınızı xahiş edirəm. Bu sualın bura təsadüfən qoyulduğunu düşünmürəm mən. Çünki burada qonşu ölkələrə başlanğıca dediyim çoxlu verilmiş mesajlar var. Bu mesajlarda deyir ki, Azərbaycan hal-hazırda Avrasiyanın nəqliyyat mərkəzidir. Biz enerji daşıyıcıları nəql edirik. Qonşularla əgər əlaqələrimizi yaxşı saxlaya bilməsək, biz necə bunları əldə edə bilərik ki? Axırıncı sual yenə önəmli bir məsələdir. Bu müsahibə ərzində mümkün qədər bütün mövzulara toxunulmağa çalışılıbdır. O, mən çox diqqətimi çəkdi. Bu sualda da fərqli dillərə mənsub insanlar, etnik qruplar, fərqli din mənsubları Azərbaycanda necə olur ki, belə sabitli şəraitində yaşayırlar? Prezident də bildirir ki, Azərbaycan bu cür sabitliyin olduğu yeganə yerlərdəndir ki, çoxlu din mənsubları, çoxlu milliyyətlər bir ərazidə sülh şəraitində min illərdir yaşayırlar. Və deyir ki, dünyanın müxtəlif yerlərində hal-hazırda problemlər artır.
İttifaqlar pozulmağa başlayır, insanlar bu fəlakətlərdən əziyyət çəkir. Bu kimi hallar olmasın deyə insanlar əmin amanlığı qoruyub saxlamalıdır vətəndaşlar. Bu kimi məsələlər çox müsbət bir addımdır. Hakimiyyətlə vətəndaşlar arasında bir qopuqluq var, qopmuş münasibətlər var. Onları bir növ müalicə eləmək üçün müsbət addımdır. İndi bu kimi müsahibələri, indi əlbəttə prezidentlə hər halda indi bu yaxınlarda eləyə bilmərəm, amma başqa millət vəkilləri ilə, ictimai xadimlərlə müsahibələr eləmək fikrim var. Bir ildən bu yana da var bu fikirlərim. Ümid edirəm ki, yaxın zamanlarda onlara başlayacağam. Ən azından özümün ağlımdakı bəzi sualları bir siyasəti həqiqətən bilən bir siyasətçidən siyasətlə bağlı suallar verəcəm. Bir sosioloqdan Azərbaycandakı sosioloji problemlərlə bağlı məsələləri soruşmağa çalışacağım. Bizi izləməyə davam edin.